Salam əziz dinləyicilər, bu günlərim sizlər üçün toxların tənliyi mövzusuna baxacaq. Deməli, toxların tənliyini araşdırmaq üçün əvvəlcə belə bir fikirləri dinləyək. Deməli, həndəsə kursundan çevrəyə toxların tərifi verilmiş və göstərilmişdir ki, onun çevrəli yalnız bir ortaq nöqtəsi var və tərsinə. Düz xəttin çevrəli bir ortaq nöqtəsi varsa, bu düz xətt həmin nöqtədə çevrənin toxunadır. Çevrə üçün doğru olan bu tərif ixtiyari əyri üçün ümumiyyətlə doğru deyil. Məsələn, x bəbədə 0 və y bəbədə 0 düz xətlərinin koordinat oxlarının hər birinin y bəbədə x kvadratı parabolası ilə yalnız bir ortaq nöqtəsi var. Lakin göstərəcək ki, yalnız y bəbədə 0 düz xətti onun toxunanıdır. Buna görə də ixtiyari əyriyə onun hər hansı bir nöqtəsində çəkilən toxunanın tərifini verir. İxtiyari el əyrisi üzərində qeyd olunmuş A nöqtəsi və ondan fərqli C nöqtəsi götürüb, onlardan AC kəsəni keçirək. Bu yaşıl keçirdiyimiz düz xətt kəsəndir. C nöqtəsi bu əyri üzərində qalmaqla yerini dəyişdikcə kəsən A nöqtəsi ətrafında dönəcəkdir. Deməli, əyri üzərində qalmaqla C nöqtəsi, deməli, A nöqtəsinə yaxınlaşdıqda, C nöqtəsi A nöqtəsinə yaxınlaşdıqda, AC kəsəninin limit vəziyyəti, əgər belə limit vəziyyəti varsa təbii ki, limit vəziyyəti olan AT düz xəttinə, bu, burdan keçirdiyimiz göy rəngli düz xətt, AT düz xəttinə A nöqtəsində bu əyriyə çəkilən toxunan deyilir. İndi verilən tərifi Y bərabərdir Fx funksiyasının qrafiki üzərində izah edək. Qrafikimiz, deməli, qırmızı xəttdir. İndi tutaq ki, AB əyrisi koordinat müstəvisində AB əyrisi koordinat müstəvisində Y bərabərdə Fx kəsilməz funksiyasının qrafikidir. Bax, bu AB, A'dan və B'dən keçən əyridən söhbət gedir. Qrafik üzərində A nöqtəsi götürək və koordinatları X0, Fx0 və yaxud da Y0 eyni fikirdir. Və C nöqtəsi qeyd edək və C nöqtəsinin koordinatlarını artımla götürək, delta X artımı ilə götürək. X0 üstə gələk delta X və X0 üstə gələk delta X nöqtələri götürək. Burada təbii ki, delta X bərabərdir X0-dır. Məlumdur ki, A və C nöqtələrindən keçən kəsənin bucaq əmsalı, yəni K kəsən bərabərdir tangens beta ilə ölçüləcəkdir. Tangens beta. Şəkildən də göründüyü kimi, üçbucaq ASM-dən aşağıdakıları yazmaq olar. Nəyə yazmaq olar? AM bərabərdir delta X qədər artım. CM bərabərdir F, deməli, X0 üstə gələk delta X çıxar F X0 və bu da nəyə bərabər olacaq? Funksiya artımına, yəni delta F və bilirik ki, CM bucaq qarşısındakı katetin bucağa bitişik katetə nisbəti, yəni AM nisbəti bizə nəyə verəcək? Tangens beta. Buradan isə tangens betanı nə alaq? Tangens beta bərabərdir F X0 üstə gələk delta X çıxaq F X0 bölək delta X. Yəni bu qiymətlər gətirdik yazıq yerinə. Yuxarıda qeyd etdik ki, C nöqtəsini AB əyrisi boyunca A nöqtəsini yaxınlaşdırdıqca
Kəsən düz xətt A nöqtəsi ətrafında dönərək limit vəziyyətində A nöqtəsindəki toxunanın üst-üstə düşərsə, beta bucağı da A nöqtəsində çəkilən toxunanın apsis oxunun müsbət istiqaməti ilə əmələ gətirdiyi alfa bucağı ilə üst-üstə düşər. Başqa sözlə, CA qövsünün uzunluğu sıfıra yaxınlaşdıqda tangens beta yaxınlaşır, tangens alfa olacaqdır təbii ki. Yəni, K, deməli, kəsən, K kəsən yaxınlaşacaq K toxunana. K toxuna. Digər tərəfindən də CA yaxınlaşır sıfır olduqda delta x yaxınlaşır sıfır olacaqdır. Ona görə də K toxunan bərabərdir limit vəziyyəti, yəni limit delta x yaxınlaşır sıfıra K kəsən. O da bərabərdir limit delta x yaxınlaşır sıfıra f x sıfır üstə gələk delta x çıxaq f x sıfır bölək delta x. O da bərabərdir təbii ki tangens alfa. Törəmənin tərifinə görə limit delta x yaxınlaşır sıfıra f x sıfır üstə gələk delta x çıxaq f x bölək delta x bərabərdir nə olacaq? F ştirix x sıfır olacaq. Və buradan da alırıq ki, K toxunan bərabərdir F ştirix x sıfır və o da nəyə bərabər olacaq? Tangens alfaya. Bu çox önəmli bir faktlarımızdan biri olacaqdır və ən önəmli. Bu isə o deməkdir ki, y bərabərdə fx funksiyası x0 nöqtəsində diferensiallanandırsa, onun qrafikinə x0 nöqtəsində çəkilən və bucaq əmsalı da f'x0-a bərabər olan toxunan var. Beləliklə, y bərabərdə fx funksiyası x0 nöqtəsində diferensiallanan isə f'x0 törəməsi x0 fx0 nöqtəsində y bölədə fx-in qrafikində çəkilən toxunanın bucaq əmsalı olur. Deməli, törəmə həndəsi olaraq əyriyə çəkilən toxunanın bucaq əmsalıdır. Həndəsə kursundan da məlumdur ki, düzbucaqlı koordinat sistemində x0, y0 nöqtəsindən keçən və bucaq əmsalda k-ya bərabər olan, yəni bir nöqtədən keçən düz xəttin tənliyi, deməli, y çıxaq y0 bərabərdir k vuraq x çıxaq x0-a bərabərdir. Əgər y0 bərabərdir f x0 və k bərabərdir f ştirir x0 olduğunu nəzərə alsaq, x0 f x0 nöqtəsində əyriyə çəkilən toxunanın tənliyi nə tər olacaqdır? İndi onu buradan yazaq. Deməli, y bərabərdir fx0 üstə gələk f ştirix x0 vuraq x çıxaq x0 olacaqdır. Yəni, bu artıq bizim toxunanın tənliyi olacaqdır. Və buna da bir bərabərlik desək, bir tənliyinə apsisi x0 nöqtəsində olan və y bölədə fx funksiyasının qrafikində çəkilən toxunanın tənliyi deyilir. Diqqətinizə görə təşəkkür edirəm.